Allah heç kəsə göstərməsin. Bir dən dünya müsibəti, dünya çətinliyini insanlar dözmürlər. Və o elə bu intiharın yayılan vaxtlarında da əslində gərək başa düşən adamlar düşünür ki, elə gəlin bu telekanallarda, gəlin böyük saytlarda, böyük sosial şəbəkələrdə elə Hzrət Zeynəbdən, vallahi Hzrət Zeynəbi tanıyan adam hansı dünya qəmində sarsılar ki? Hə? Əslində həzrət Zeynəb onun dərmanıdır. Həzrət Zeynəbi tanıyan salamullah əleyhini, onun o çəkdiyi müsibətləri görən, tanıyan və o müsibətlərin qabağında səbr etməyi öyrənən insan hansı dünya müsibəti, qəmi onu salsada bilər ki. Ona görə həzrət Zeynəb salamullah əleyhini keş indi yoxdur bizdə bir nəfər də olsa biz danışacağıq amma Ona görə demirəm. Ona görə deyirəm ki, kaş onun 20 nəfər, 30 nəfər, 50 nəfər yox. Elə 10 milyonlu bütün xalqımız eşidərdi ki, xanım Zeynəb salamullah əleyha kimi. Xanım Zeynəb salamullah əleyha hansı müsibətləri görüb və o müsibətlərin qabağında tab gətirib. Nəyin ki tab gətirib. Hətta xanım Zeynəb salamullahun istər Kufədə İbn Ziya sarayında, istər Şamda Yezi sarayında elədiyi çıxışlara baxırsan ki ilahi pervardigar alam bu nə bu nə şücaətdir bu necə cəsarətdir ona görə İmam Zeynab bəğa dedi ki əmməti ey mənim bibim sən alimsan amma elm öyrənmədən sən dərk edənsən amma başa salınmadan anti alimatun qeyr-mutaəlləmə anti fahimətun qeyr-mutafahəmə